Fiziki və ya xəstəlikdən doğan qüsurlar nəticəsində həyat fəaliyyəti məhdudlaşan, sosial yardıma və müdafiəyə ehtiyacı olan şəxs əlilliyi olan şəxs sayılır. Şəxsin həyat fəaliyyətinin məhdudlaşması onun özünə xidmət, hərəkət, səmtlənmək, ünsiyyət, öz davranışına nəzarət, habelə əmək fəaliyyəti ilə məşğul olmaq qabiliyyətini və ya imkanını tamamilə və ya qismən itirməsində təzahür edir. Əlillik hansı müddətlərə müəyyən olunur? İkinci və üçüncü dərəcə əlillik 5 il müddətinə müəyyən edilir. İkinci dərəcə əlillik fasiləsiz olaraq 10 il, üçüncü dərəcə əlillik fasiləsiz olaraq 15 il təyin olunduğu halda əlillik müddətsiz müəyyən edilir. Əlillik dərəcəsindən asılı olmayaraq qanunla müəyyən edilmiş yaşa görə əmək pensiyası və yaxud sosial müavinət almaq hüququ verən yaş həddinə çatan şəxslərə əlillik müddətsiz təyin edilir. Birinci dərəcə əlillik və tibbi göstəriş olan xüsusi hallarda ikinci və üçüncü dərəcə əlillik müddətsiz müəyyən edilir. Əlilliyin qiymətləndirilməsi zamanı göndərişin verilmə qaydası, göndəriş verilməsi üçün şəxs və ya müalicə həkim tibbi müəssisələrin həkim məsləhət komissiyasına müraciət edir. Komissiya göndəriş üçün müraciətdən 7 iş gündən gec olmayaraq şəxsin tibbi müayinələrini, o cümlədən xəstəlik tarixlərindən çıxarışları toplayır və müalicənin nəticələrini araşdırır. Diaqnozun dəqiqləşdirilməsi məqsədilə şəxs ixtisaslaşdırılmış tibb müəssisəsinə göndərildikdə bu müddət əlavə olaraq 13 günü artırılır. Komissiyaya göndəriş verilməsi və ya verilməsindən imtina barədə qərarı araşdırma bitdikdən sonra 3 iş günü müddətindən gec olmayaraq qəbul edir. Qərar protokolla rəsmiləşdirilir. Protokol komissiyanın sədri və üzvləri tərəfindən imzalanır və möhürlə təsdiq edilir. Şəxsin sağlamlıq vəziyyəti ilə bağlı komissiyaya getmə imkanı olmadıqda o komissiya tərəfindən olduğu yerdə müayinə edilir və göndərişdə bu barədə qeyd aparmaqla qərar qəbul edilir. Qəbul edilmiş qərar əsasında şəxsin fərdi identifikasiya nömrəsi, onun sağlamlıq vəziyyətini əks etdirən müayinələrin nəticələri, mütəxəssislərin ətraflı obyektiv məlumatları, aparılmış müalicə tədbirləri və onların səmərəliliyi, xəstəliyin inkişaf proqnozu, xəstəliklərin beynəlxalq təsnifatına uyğun olaraq əsas diaqnoz, yaraşı xəstəliklər, ağırlaşmalar və əlilliyin müəyyən edilməsinə əsas verən səbəblər göstərməklə komissiya tərəfindən həmin gün göndəriş tərtib edilir. Tərtib edilmiş göndəriş dərhal komissiyanın sədri və üzvləri tərəfindən gücləndirilmiş elektron imza ilə üzərində xüsusi təkrarlanmayan nömrəsi olan elektron sənəd formasında tibbi sosial ekspertiza müayinəsinə göndərişlərin reyestrinə daxil edilir və şəxsə bu barədə yazılı və ya elektron qaydada məlumat verilir. Azərbaycan Respublikası Əmək Qanunvericiliyində qadınlar üçün bir sıra güzəşlər nəzərdə tutulub. Qadınlara və sosial müdafiəyə ehtiyacı olan digər şəxslərə əmək münasibətlərində güzəşlərin, imtiyazların və əlavə təminatların müəyyən edilməsi ayrı seçkilik hesab edilmir. Əmək Qanunvericiliyində qadınlar üçün nəzərdə tutulmuş digər güzəşlər. 1. Əmək Məcəlləsinin 52-ci maddəsinə görə əmək müqaviləsi bağlanarkən hamilə və 3 yaşına çatmamış uşaq olan qadınlara sınaq müddəti müəyyən edilmir. 2. Qanunvericiliyə əsasən işçilərin peşəkarlıq səviyyəsinin yoxlanması, ixtisasına, sənətinə müvafiq olaraq onların tutduğu vəzifəyə uyğun olduğu aşkara çıxarmaq məqsədi ilə işçilərin attestasiyası keçirilə bilər. Əmək Məcəlləsinin 66-cı maddəsinə əsasən hamilə qadınların, uşağın 3 yaşına dək sosial məzuniyyətdə olan və həmin məzuniyyət bitdikdən sonra 1 ildən az müddətdə müvafiq vəzifədə çalışan qadın işçilərin attestasiyası keçirilmir. Qeyd 1. Qanunvericiliyə əsasən Azərbaycan Respublikasında dövlət ümumi təhsil müəssisələrində işləyən və Azərbaycan Respublikasının praktik tibb və ya əczaçılıq fəaliyyəti ilə məşğul olan qadın işçilərinin sertifikasiyası da 66-cı maddənin tələblərinə uyğun aparılır. 3. Əmək Qanunvericiliyində uşaqlı qadınlar üçün əlavə məzuniyyətlər nəzərdə tutulmuşdur. Əmək Məcəlləsi 117-ci maddə. Əsas və əlavə məzuniyyətlərin müddətindən asılı olmayaraq 14 yaşına dək 2 uşağı olan qadınlara 2 təqvim günü, bu yaşda 3 və daha çox uşağı olan, həmçinin sağlamlıq imkanları məhdud uşağı olan qadınlara isə 5 təqvim günü müddətində əlavə məzuniyyət verilir. Həmçinin uşaqları övladlığa götürmüş şəxslərin də yuxarıda qeyd olunan müddətdə əlavə məzuniyyət hüququ vardır. Qeyd ki, bu maddə ilə müəyyən edilmiş əlavə məzuniyyət hüququ müvafiq təqvim ilinin sonuna dək uşaqlardan birinin 14 yaşı tam olduğu hallarda da saxlanılır. 4. Bioloji valideynlərlə yanaşı uşaqları övladlığa götürmüş qadınların məzuniyyət hüquqları da Əmək Məcəlləsində öz əksini tapmışdır. Əmək Məcəlləsi 126-cı maddə. Belə ki, 2 aylığa dək uşağı övladlığa götürən yaxud övladlığa götürmədən böyüdən qadınlar doğuşdan sonra müəyyən edilmiş 56 günlük sosial məzuniyyətdən, həmçinin Əmək Məcəlləsinin 117-ci maddəsi ilə müəyyən edilmiş əlavə və 127-ci maddəsində nəzərdə tutulmuş qismən ödənişli məzuniyyətlərdən istifadə etmək hüququna malikdir. Uşağa bilavasitə qulluq edən valideynlərdən biri yaxud ailənin başqa üzvü uşağın 3 yaşı tam olana dək ona qulluq etməkdən ötürü qanunvericiliklə müəyyən edilmiş məbləğdə müavinət verilən qismən ödənişli sosial məzuniyyət almaq hüququna malikdirlər.
5. Həmçin işçilər öz xahişləri ilə də məzuniyyətə çıxa bilərlər. Bu zaman 16 yaşında da uşağı olan qadınlara və ya tək valideynlərə, qəyyumlara, himayədərlərə 14 təqvim gününə dək ödənişsiz məzuniyyət verilir. Qeyd 3. 14 yaşına dək 2 və daha çox uşağı olan və ya sağlamlıq imkanları məhdud uşağı olan qadınlara əmək məzuniyyəti öz arzuları əsasında onlar üçün əlverişli olan vaxtda verilə bilər.